tek dövlət hesab edilən Azərbaycanda internet yoxdur. İnternet bu səviyyədədir. Yəni hələ Ələbasov vaxtında deyilirdi ki, öhdəli götürülürdü ki, hər bir evə gücü 50 megabit olan geniş zolaqlı internetin verilməsi məsələsi, an məsələsidir. Bir müddətdən sonra biz bunu icra edəcəyik. Görün, Ələbasov 15-ci ildə vəzifəsindən kənarlaşıb. Üstündən 6 ildə keçib. İki nazir də dəyişib. Bu adamlar indi də öhdəli götürürlər ki, bilirsiniz də, bu adam deyib ki, 5 ildən sonra Azərbaycanda bütün evlərə fiber hətta ən ucqar kəndlərə belə, bu interneti vermək öhdəliyi götürüb. Yalan danışırlar, amma gözlərinin içindən yalan danışırlar. Sual olunur bunlara, bu adam Azərkosmos deyildi indiki nazir, bu Rəşad Nəbiyev. Sual olunur, Azərbaycan peyk dövlətidir. Niyə xeyr ola biz həmin peykdən internet vermirik öz ucqar kəndlərimizə? Qubadan Xınalığa 57 kilometr məsafədir. Qubadan Xınalığa o kabel, optik şüşə kabelinin çəkilməsi nə dərəcədə rentabel ola bilər? Niyə biz ucqar kəndlərimizə, dağ kəndlərimizə həmin peyklərimizdən internet alıb vermirik, internet təşkil edirik? Biz Afrika ölkələri üçün göyə peyk bıraxmışıq. İnternetin Azərbaycanda zəif olması, şəbəkəsinin seyrək olması, paytaxtda interneti bugünkü vəziyyətdə olması cinayətdir. Bax göz qabağında rəzalətə bax. Cinayətdir bu. Bu adamlar cinayətkardırlar. Mən deyirəm və deyəcəm də bundan sonra. Bugünlərə Azərbaycanın kosmos ölkəsi olan, kosmos sənayesində malik olmalı olan dövlətin göydə Azərispace 1, Azərispace 2 peykləri olduğu, uçduğu vaxtda Azərbaycanda internetin olmaması, paytaxtda internetin bu vəziyyətdə olması bir abırçıqdan başqa bir şeydir. Mərkəzdə özdür. Bak Telekom bir neçə il bundan qabaq 14 milyon manatlıq bir layihə icra eləyib. Geniş zolaqlı internetin verilməsi ilə bağlı. Pulu yiyiblər, üstündən su içib, dağılışıb gediblər. Hanı internet? Hanı internet? Niyə internet vermirlər bu ölkəyə? Öhdəli götürürlər, boş-boş öhdəliklər verirlər, boş-boş hesabatlar verirlər. Ha, bu da bunların peykləri. Əgər bir ölkənin ki peyki varsa, bu peyk ölkəyə internetin gəlməsinə yardım eləmirsə, hansı inkişafdan danışmaq olar? Nədən danışmaq olar? Paytaxtda sən interneti belə verirsənsə, ucqar kənd rayonundan da internetin vəziyyəti görünən vəziyyətdədir. Biraz havalar soyub, artıq kəndlərdən şikayətlər gəlir ki, işıqlar sönür. Rayon mərkəzlərindən şikayət gəlir ki, işıqlar sönür. Bu da sizin şəbəkələşmiş enerji şəbəkəviz, qaz şəbəkəviz, meşələr qırılır, cəmaat soyuqdan donur kənd rayonlarında. Bu da enerji dövləti, bu da neft-qaz ölkəsi. Qazın qiymətini qaldırdılar, indi baxarsınız, dünya bazarında qazın qiyməti qalxıb, təxminən 1000 dollara qalxıb. Bunlar indi yenə də qazın qiymətini qaldıracaqlar. Bu ucqar kəndlərə qazın verilməməsi, insanların bu soyuqda bu əziyyəti, bu zilləti çəkməsinin arxasında hakimiyyətin daxilində olan mafiyoz qrupları oynayır. Bunlar da mısaydı ölkəni bu vəziyyətə salan. Data mərkəz yaratmışıq, xalasto işləyir, Neytalka da işləyir. Benzin gedir, heç bir faydası yoxdur. Data mərkəzindən istifadə eləmirik. O boyda potensial olan bir strukturdan istifadə eləyib yararlanabilirik. Onun faydalılıq əmsalından yararlanmırıq. Göyə peyk bıraxırıq. Peyk gedir Afrikaya, lazım olan xidməti göstərir. Afrika ölkələri üçün bıraxmışıq o peyki. Bəs bu Azərbaycanın rabitə sektoru inkişaf eləyəcəkdir bu peyk olandan sonra. Hə? Niyə bıraxmışıq bu peyklər? Peyk orada xalasto işləyir, data mərkəz burada xalasto işləyir, tövlədə Azərbaycan iqtisadiyyatı xalasto işləyir. Bir ölkənin ki 2 milyon işsizi var, bir ölkədə ki 130 manat mavinat verilir, əlillərin təqayüdü kəsilir, qazilərə 80 manat veteranlara pul verilir. Bu ölkədə hər şey xalasto işləyir də. Bu ölkədə ancaq bir qrup adam parıltılı şəraitdə yaşayır, parıltılı binalarda oturur, parıltılı maşınlarda gəzir, parıltılı lampaslı pagonlu şalvar forma giyinirlər. Bunlar üçün yaranıb da elə bil bu hakimiyyət. Nə vaxta qədər insanlar dövlət vəzifələrinə, strateji postlara, nə bilim, nənəsinin erməni olmasına görə, özünün şəxsi əlaqələrinin olmasına görə, kiminəsə aradası oturub kofi çay içməsinə görə təyin olunacaqsa, ölkə bu kökdə olacaqdır. Deputatın işi asfalt çəkmək deyil. Deputatın işi həmin sahəyə cavidi adamı məcbur eləyib bu işləri gördürməkdir. Bunlar nazirlərdən qorxurlar. Hökumətin hesabatında, büdcə qanunun qəbulunda siz bu diaspora nazirinin danışdığını eşitmişsiniz, məsələ qaldırdığını eşitmişsiniz. Bu gedib öz sahəsində, hansı 2 ilə yaxında, səhvən, bəlkə 2 ildən də çoxdur adam, 30-dur olaraq. Nə iş görür bu adam? Nə iş görür? Parmağın qatdalasını desin ki, biz bu işi görmüşük də.
Ha. İndi yaxşı bu Səttar Mehbalıya biz danışandan sonra çıxdı biraz hesabat verdi ki, nən putovka satırıq, nə bilim filan şeydir. Mən, əlməm şokdaydım. Yəni Səttar Mehbalıya indiyənə qədər heç kimə hesabat verməyib. Yəni ki, o Əliyev hesabat verdi. Bəli, mən mətbuatda açığı o görməmişdim. O gün baxırdım mediada, gördüm ki, hesabat verir. Yadıma bizim son verilişimiz düşdü. Əşi, mən müxalifətdəyəm, bunlar mənə hesabat verir. İndi hakimiyyətdə olanda gör bunlar nə edəcəklər. Bunlar işləyəcəklər. Hesabat verməyə başlamışsınız, düz eləyirsiniz. Çünki sabah sizdən sorğu-sual olacaq. Həmkarlar Konfederasiyasının sədrinin vəsvəsi ölkədə əhalinin peşə sahiblərinin hüquqlarının müdafiəsidir. Azərbaycanda qocalıq pensiyası alan 130 manata görə Səttar Mehbalıyev gərək prezident administrasiyasının qabağında tək piket keçirsin. Alsın tablonu qucağına, getsin yazın prezident administrasiyasının qabağında. Desin, mənim vətəndaşıma 130 manat minimum istehlak zənbili 200 manatdan yuxarı olduğu dövrdə verilməsi bu cinayətdir. Səttar Mehbalıyev əməkdaşları ilə bir yerdə gedib deyən malıdır prezident administrasiyasının qabağında, gedib deyən malıdır hökumət evinin qabağında, Əl Əsədovu bidanın içində buraxmamalıdır və deməlidir ki, mənim vətəndaşım yaşayabilmir. Bu elə bilir ki, putovka satmanla məşğul olmalıdır. Bu elə bilir ki, həmkarlar təşkilatının sovetdən qalmış binalarının icarəyə verməsi, orada pul yiyilməsi ilə məşğul olmalıdır. Onun avadanlığının, onun binalarının, onun sahələrinin satılması ilə məşğul olmalıdır. Bu adamların təsəvvürü budur. Bunlar hələ çox hesabat verəcəklər bizə. Darıxmayın. Darıxmayın. Biz bunları gizləndikləri yerdən çıxardacaq. İctimailəşdirici Azərbaycan xalqı ona qarşı cinayət törədən adamları tanıyacaq. Siyasi təşkilatlardan bir sıralarda qiymət artımına qarşı etiraz tələb olunur. Bizdən işsizliyə qarşı mübarizə tələb olunur. Bunu biz etməli deyilik. İnsanlar özləri həmkarlar təşkilatını məcbur etmədilər ki, həkimlər, bütün dünyada olduğu kimi, sürücülər, başqa kateqoriya mütəxəssislər, məhz qeym yılınmalıdırlar həmkara təşkilatın qabağına. Deməlidirlər, ey Səttar müəllim, tüş aşağı bir, tüş qabağımıza, gedək bizim ilə hökumət evin qabağına. Ölkədə siyasi marif işi aşağı olduğuna görə hamı Azərbaycan müxalifətindən bu işdə həll olunmasını tələb edir. İlk növbədə vətəndaşlar özləri fəal olmalıdırlar. İkinci növbədə bu sosial məsələlərin həllinə həmkarlar təşkilatının konfederasiyası cəlb olunmalıdır. Ged olan binasının qabağına bax, təmirin üstündə. Nə bilim, 7 markalı BMW-lər, 7-ci buraxılış BMW-lər, görəm, xoşlayırlar BMW-lər. Binaların qabanda ya S-klasdır, ya da BMW-dir. Bu, bunların xidməti maşınlardır. 100% evləndə Maybach filandır. Əgər mənpərəst siyasət olacaq da, sənin diaspora təşkilatın, sənin lobby təşkilatın Kemal Öksüz işi fırıqa düşəndə qaçdı İrəvanda gizləndi. Rövnəq Abdullayevin kadri idi. Sual olunur, dünyada başqa paytaxt yoxdur ki, qaçdı gizləndi İrəvanda. Deməli, Azərbaycan pulu ilə Azərbaycana xidmət eləməli olan adamın fırıldaqları ortaya çıxanda qaçır gizlənir İrəvanda. Sual olunur, Rövnəq Abdullayev İrəvana nə bağlayır öksüz vasitəsilə? Azərbaycan pulları niyə İrəvanda gizlənilməli adama xərclənir? İrəvanda gizlənən adam Azərbaycanın siyasi maraqlarına xidmət edə bilərmi? İndi maraqlıdır, bu hökumət dağılanda bu Muradov hara qaçıb gizlənəcək? O da İrəvana qaçacaq. İndi bu səfiri çıxartdılar orada Elin Süleymanını, gətirdilər Böyük Britaniyə. Oranı gül eləmişdi, postu baxçı eləmişdi, indi burada da görək nə eləyir də. Bu adamlar Azərbaycan siyasətini darmadağın eləyirlər. Bu adamlar başa düşmək olmur. Nə ilə məşğullar orada, nə işlə məşğullar? Bu səfirlərimiz alverlə məşğullar. Dövlətlərin birində səfir olan adam Azərbaycanda həmin dövlətin istehsal elədiyi avtomobillərin distribütör idi. Prezident Əliyev özü deyir ki, bizim səfirlərimiz xidmət elədiklər, dövlətə satılırlar. Niyə belədir? Çünki Məmmədiyarov kimi nazirimiz vardı. Məmmədiyarovun ətrafı cinayətlə məşğul idi. Məmmədiyarova haqq verirdilər, üzə çıxmasa da. Məmmədiyarov 4 milyon yarımlıq ev alırdı New York'da 2 dənə. Biz bu məsələni qaldıranda Leyla Abdullayeva bugünlərdə mətbuat xidmətinin rəhbəri çıxdı, dedi ki, o şəxsi işidir. Bu adam yenə də mətbuat xidmətinin rəhbəridir. Yəni, Azərbaycanda bu cür absurd kadr siyasəti var. Əlbəttə ki, Amerika ermənipərəst olacaq da. Azərbaycan təəssübü çəkməyən adamlar, təsadüf adamlar, alverçilər, bazar alverçiləri o cür yüksək dövlət vəzifələrinə təyin olunanda, səfir rütbəsi veriləndə, o səlahiyyətlə görəvləndiriləndə, əlbəttə ki, ölkə bu vəziyyətdə olacaq da.